Hər vaxtınız xeyir olsun. 7-ci sinif ədəbiyyat dərsliyi Fikrat Qoca Ananın sözləri. Anamın sözləri. Deməli, Fikret Koca yaradıcılığı haqqında ilk öncə sizə məlumat vermək istəyirəm ki, Fikret Koca yaradıcılığı çox zəngindir, çox zəngin yaradıcılığı var, çox məsləhətlidir ki, onun yaradıcılığına bir baş vurasınız, baxasınız, şeirlərinə maraqlanasınız. Çox təsirli, gözəl şeirləri var. Anamın sözləri şeiri də onun anası ilə olan münasibətindən, övladın anasına olan sonsuz məhəbbətindən ərsiyə gəlmiş şeirdə demək olar ki o şeiri oxuyanda görəcəksiniz ki şeirdə bu münasibətlər gerçəkdən olmuş bir münasibətləri şair öz qələmi ilə şeirə köçürübdür və onu şeir halına gətiribdir. Deməli ilk öncə sizdən xahiş etmək istəyirəm ki kanala abunə olmağı yaddan çıxarmayın. Kanala abunə olun. Zəhmətə dəyər verib, bəyənməyi yaddan çıxarmayın və təbii ki paylaşaqın ki, ə, hər kəs videolardan xəbərdar olsun. Abunə olun ona görə ki, videoları tez-tez paylaşdıqca, ə, yəni davamlı şəkildə mütəmadi olaraq videolarımızdan xəbərdar olasınız. Ə, belə başlayaq. Anamın sözləri. Anamın gözləri şəffafdır, nurdur. Qalbimdə, yolumda işıq yandırır. Anamın sözləri vüqar, qırğurdur, zehnimi, ruhumu şıqlandırır. Bəzən hirslənəndə, çətin anımda əzizləyib məni köksünə sıxır. Anam saçlarımı tumarlayanda bütün ağrılarım yadımdan çıxır sözləri sığallı şəfalı anam əzizdir hamıdan dünyada təkdir ana vətən kimi vəfalı anam mənə həyat verən canlı mələkdir anam qurban deyib vətənə mənim deyib ki ən əziz balamsan mənim oğullar qoruyar ana vətəni vətəni qoruyan qalamsan mənim oxuyub mühəndis həkim olsam da mənə igid oğlum deyəcək ana Oxuyub müəllim hər kim olsam da ay ana mən sənin əskər oğlunam. Çox gözəl şeirdi, yenə deyirəm hiss olunur ki, şeir ana oğul münasibətindən, e, gerçək münasibətlərdən, e, deməli, doğan sözlərdir və o sözlər əsasında yazılmışdır. Gəl indi şeiri təhlil edəyin. Anamın gözləri şəffafdır, nurdur. Qalbimdə yolumda işıq yandırır. Anamın sözləri vüqardır, qürurdur. Zəhnimi ruhumu işıqlandırır. Baxın, burada anamın gözləri şəffafdır, nurdur. Nədir bu? Təbii ki, təşbih gedir, düzdürmü? Təşbih. Sonra deyir ki, "Qalbimdə yolumda işıq yandırır." Demək istəyir ki, anamın gözləri şəffafdır, yəni mənim dərdimə dərmandır, işıqdır. Bu, o baxdığı yollar, baxdığı yollar mənim üçün işıqlıdır. Mən o yollarda rahatlıqla e, yüyə bilərəm, gəzə bilərəm. Yəni onun e, qəlbimdə, yolumda işıq yanır. O baxdığı yer mənim üçün işıqlanır. O mənim dərdimə dəymandır. Anamın sözləri vüqardır, qürurdur. Yenə təşbih var burada. Zehnimi ruhmu işıqlandırır. Anamın dediyi hər bir söz mənim zehnimə, ruhuma hopur deyir. Yəni mənim zehnim anamın sözləri ilə ə, işıqlanır. Anamın sözləri ilə deyir bir şəfa tapır. Anamın sözləri deyir mənim üçün vüqardır, qürurdur. Fəxr eləyirəm anamın sözləri ilə. Bəzən hirslənəndə çətin anımda əzizləyib məni köksünə sıxır. Anam saçlarımı tumarlayanda bütün ağrılarım yadımdan çıxır. Deyir nə zaman ki hirslənirəm, o zaman çətin anım olur. O çətin anlarımda deyir, "Ana məni" deyir kök içsinə sıxır. Yəni sinəsinə basır. Mənim başımı öz sinəsinə qoyur, deyir, "Məni tumarlayır." O tumarlayanda saçlarıma deyir, "Mənim əlimi çəkəndə deyir, nəyəinki deyir, mənim o, o nə üçün hirsləndiyim?" deyir. Bütün ağrılarım yadımdan çıxır. Xəstəyəmsə xəstəliyim yadımdan çıxır. Nə üçün hirs cəmişəmsə, o yadımdan çıxır. Bütün dünya, dünya sadəcə bu deməyisiniz ki, bütün dünya yalnız yəni gözümdə kiçilər. Anamın tumarı mənim üçün şəffadır deyir. Anamı tumarı mənim üçün hər şeydir. Yəni o məni tumarlayanda bütün ağrılarım yadımdan çıxır. Baxın, əzizləyib məni köksünə sıxır. Burada bir inversiya var. İnversiya. Əzizləyib məni köksünə sıxır. Əzləyib mənim Məni əzizləyib köksünə sıxır. Belə olmalı idi. Məni əzizləyib köksünə sıxır. İnversiya nədir? Söz sırasının pozulması deməkdir. Müəllif söz sırasını pozur. Demək olar ki, inversiya bütün şeirlərdə var. Bütün şeirlərdə inversiya olur. Çünki qafiyə quruluşuna görə müəllif məcburdur ki, şeirlərdə söz sırasını pozsun. İnversiya bütün şeirlərdə demək olar ki, var. Əzizləyib sözü də burada əzizləyib məni köksünə sıxır. Əslində olmalı idi. Biz onu cümlə şəklində desəy necə deməlik məni əzizləyib köksünə sıxır bu şəkildə deməli idikdə söz sırası pozulduğuna görə ona görə də burada inversiya var. İnversiya bədii ifadə vasitəsidir. Yuxarı məsralarda da təşbih var ki, təşbih isə bədii ifadə vasitəsidir. Bunu yaddan çıxarmayın. Sonra burada var. Sözlərin sığalı, şəfalı, ananba sözləri sığalı, şəfalı ana. Sözləri, sözləri necədir? Sığalı, şəfalı. Ə, söz şəfalı, sığallı ola bilər. sığallıya bilərsən? yox. buna görə də burada sözdür. sığallı söz, şəfalı söz deyə bilmirik. o yoxdur axı. bunlar məcazi mənaddır. ona görə burada bir epitet də var, epitet. bu da bədii ifadə vasitəsidir. sonra əzizdir hammıdan dünyada təkdir. hammıdan əzizdir, dünyada təkdir. elə olmalıdır. hammıdan əzizdir. əzizdir hammıdan. burada da bir yenə inversiya var. ifade vasıtası ana Də tən kimi səfalı ana mənə həyat verən canlı mələkdir. Deyir ki, ananın sözləri deyir, o qədər mənim canıma şəfa tikir. Mənim anam deyir, ümumiyyətlə dünyada təkdir, deyir, hamıdan əzizdir. Biz bilirsiniz, ana yeganə məxluqdur ki, hər bir kəs, hər bir canlı anasını tək bilir, anasını yəni özünə tək bilir. Ana ananı fikirləşir ki, mənim anam kimi ana yoxdur, mənim anam kimi qayğıkeş yoxdur, mənim anam kimi ə övlad sevən yoxdur. Mənim anam kimi heç bir ana. Yəni hər öz anasını, hətta hətta baxın görün ana ə, nə dərəcədə müqəddəsdir ki, ə, toyuq belə, toyuq, pişik belə ə, öz balalarını olar necə əzizliyirlər, necə qoruyurlar, necə müdafiə eləyirlər. Yəni ana belə bir şeydir. Yəni ana ə, belə bir varlıqdır ki, ana heç bir ə, Yəni sərhəd tanımır da. Sərhəd tanımır. Ə, lazım gəlsə Əzraillə üz-üzə durub, yəni öz canını ə, balasından ötür təslim eləyər. Ə, yəni ana budur belə bir də. Bu da burada onu bizə çatdırır ki, sözləri səfalı, sığallı, şəfalı anam deyir. Mənə deyir, hamıdan əzizdir, o dünyada təkdir. Ana vətən kimi vəfalı anam, ana vətən kimidir. Mənim də anam vəfalıdır vəfalı ana, ana vətən kimi vəfalı anam, bu da təşbih gedir. Ana vətən kimi deyir, təşbihdir bu da. Ana vətənə bənzədir. Mən öz anamı ana vətənə bənzədirəm ki, deyirəm, mənə həyat verən canlı mələkdir. Bunun özü də təşbihdir ki, mənə həyat verən canlı mələkdir. Bu da bir təşbihdir. Deməli, deməli necə oldu? Bir də baxaq. Sözləri sığalı, şəfalı anam əzizdir hamıdan dünyada təkdir və əzizdir hamıdan burada dedik inversiyadır bədi ifadə vasitəsində. Sonra ana vətən kimi səfalı, vəfalı anam bu dediyi təşbihdir. E, deməli, təşbihdir, yəni anasını ana vətən ana vətənə bənzədir və mənə həyat verən canlı mələkdir. Ananı da canlı bir mələyə bənzədir. Bu da bir təşbihdir. Baxın nə qədər qəribədir ki, mələklər deyirik gözlə görünmür də. Ananı görəndə nə qədər ə, anası öz gözündə şairin anatı, onun öz gözündə nə qədər yüksəkliklərdədir ki, biz deyirik ki, mələklər çiyinimizdə oturur, biz onları görmürük, düzdürmü? Bu canlı bir mələkdir deyir. Mənim anam deyir, canlı bir mələkdir. Allah təalə tərəfindən göndərilmiş canlı bir mələkdir. Mələyə bənzədir anasına. Anaya verdiyi dəyərə baxın şair tərəfindən. Sonra anam qurbandır, vətənə məni deyib ki, ən əziz balamsan mənim. Fikir verin. Deyir ki, anam qurbandır, vətənə məni deyib ki, ən əziz balamsan mənim. Ana e, vətəni özündən də balasından da üstün tutur burada və deyir ki, sən mənim nə qədər əziz balam olsan da, sən və mən ə hər ikimizin anası olan o vətəni qorumağa borcluyuq. Oğullar qoruyar ana vətəni. Burada bir xəbərdarlıq eləyir ki, yadından çıxmasın da bu, yəni bir adətdir. Oğul qoruyar ana vətəni der. Vətəni qorumaq oğlun işidir. Vətəni qoruyan qalamsa mənim. Qalamsa oğlu bir qalaya bənzədir. Deyirlər kiminsə oğlu dünyaya gələndə belə bir atalar sözü var. Ya. Oğul düşmən çəpəridir. Yəni bə burda da demək olar ki, həmen bir sözə istinadən deyir ki, vətəni qoruyan qalamsa mənim, yəni sən mənim bir düşmənlə mənim aramda olan sədsən, sərhədsən ki, düşmənin mənə əli çatmasın. Sən bir qala olub sipər verirsənsin. Yəni ki, bizi qoruyasan, ana vətəni qoruyasan. Vətəni qoruyan qalamsa mənim. Təbii ki, bu da nə gedir? Təşbeh etdi. Oğlunu burda qalaya bənzədir. Təşbeh etdi bu da. Sonra növbəti Ə, mənim vətəni qoruyan qalamsam. Əslində bax bu həm təşbih gedir. Vətəni qoruyan qalamsam mənim. Burada həm təşbih var, təşbih var. Həm də bu cümlədə vətəni qoruyan qalamsam mənim. Əslində bu cümləni desək necə deyəcəyik? Ə, mənim vətəni qoruyan qalamsan elə deyəcəyidi düzdür bu cümlədə bir inversiya da var həm ifadə vasitəsi var cümlədə inversiya həm də ə, nə deməli ifadə bu ifadə vasitəsidir inversiya həm də təsvir vasitəsi var təşbih var cümlədə təşbihdə yanı bənzətmə var qallıya bənzədir daha sonra isə gəlir oxuyub mühəndis, həkim olsam da mənə igid oğlum deyəcək anam. Oxuyub müəllim hər kim olsam da ay ana mən sənin əskər oğlumam. Hər kim olmağımdan aslı olmayaraq deyir, mən yenə də sənin əskər oğlum olaraq qalacam. İstəyir həkim olum, istəyir mühəndis olum. İstəyir deyir, müəllim olum. Sən mənə yenə də igid oğlum deyəcəksən. Mən hansı vəziyyətdə görünsəm də mən deyir belə Necə görünüşümdən asıl olmayaraq, həm də peşə sahibi olmaqmdan asıl olmayaraq deyir. Yürün ana oğul bağılığı necədir ki, deyirsən mənə yenə də igid oğlum deyəcəksən. Deməli şairə həmişə anası igid oğlum deyə çağırmış və oxuyub deyir, "Məllim olsam da, kim olsam da, hər hansı peşənin sahibi olsam da mən sənin deyir o arzunu yerinə yetirəcəm ay ana. Mən sənin əskər oğlumam." deyir. Deməli ana hər dəfə öz oğluna igid oğlumsan, əskər oğlumsan deyə müraciətlər edib və şair də həmişə sıraları cümləyə gətirib də. Gətirib də burda e, bu qədər bu bizim əsərin təhlilidir. Sizincə bacardığım qədər təhlil elədim. Gəlin bir şeir haqqında sizə bir neçə məlumat da verim ki, əsər necədir? Əsərə baxırıq. Necədir? Dörtlük şəklində yazılıb, düzdür? Əgər bir bənddir, bax, bir bənddir. Hər bənddə neçə misra var? Dörd misra var. Deməli əsər necə yazılıb? Dörtlük dördlük şəklində. Bütün bəndlər dördlükdür. Görürsüz, bütün bəndlər də dördlükdür. Əsər neçə bənddən ibarətdir? 1 2 3 4 5 bənddən ibarətdir. Əsərin neçə bəndi var? 5 bənddən ibarətdir. Sonra əsər hansı vəzində yazılıb? Təbii ki, heca vəznində yazılıbdır. Heca vəznində yazılıbdır. Deməli, dördlük şəklindədir, heca vəzlində yazılıbdı. Deməli, beş bənddən də ibarətdir, bənd şəklində yazılıbdı. Və Mövzudaki ana ilə oğul arasında olan münasibət şeirdə öz əksini tapmışdır. Deyə bilərik ki, şeirdə övladın anasına sonsuz məhəbbəti, anasının övladı haqqında arzuları əks olunubdur. Şeirdə bədii ifadə və təsvir vasitələrindən deməli ustalıqla istifadə olunubdur olunubdur. Gəlin indi bura baxaq. Burda nə verir bizə? Dərsin maraqlı və səmərəli olması üçün bir neçə gün əvvəl şeirin məzmununu ətraflı öyrənin və qruplara ayrılıb aşağıdakı işləri yerinə yetirin. Şeirin məzmununu deyir bizə. Şeirin məzmunu nədir? Yəni yadınızda qalanı danışacaqsınız ki, mənim anam var, mənim anam var idi. Anamın yəni o anamın gözləri mənim üçün şəfa oldu, nur oldu. Mən həmişə onun baxdığı yol mənim üçün hər zaman işıqlandı. O mənim hansı yoluma baxıbsa mən yolu rahat getmişəm, işıqlı getmişəm. Anamın sözləri mənim üçün vüqar olubdu, qürurlu olubdu. Mən anamın sözlərinə fəxr etmişəm. Çünki o mənə həmişə igid oğlumsan deyib, əskər balamsan deyib. Ana mənə nə qədər çox istəsə belə, çox istəsə belə o məni vətəninə həmişə qurban deyib-deyib əskər balamsan, vətəni qorumaq oğul işidir. Sən mənim ə, düşmənlə mənim aranda bir qalasan, bir çəpərsən yəni sən vətəni qorumalısan, sən düşmənlə vətənin arasındakı bir qalasansan, sən bizi qorumalısan, vətəni qorumaq oğlun işidir. Nə zaman deyir mən hirsli olmuşam, çətin anlara düşmüşəm, o zaman deyir, məni anam əzizliyib, başımı tumarlayıb, deyir. O da saçımı tumar çəkəndə nəyəinki hirsli olduğum, bütün ağrı acılarım yadımdan çıxıbdı. Anamın sözləridir, o, o dediyi şəfalı, sığallı əlləri deyir. Həmişə deyir, mənim üçün dərman olur o mənim anam onun həqiqətlə dünyada təkdir deyə bir qiymətləndirir. Şair ananı burada bax elə göstərir bizə ki, mənim anam deyir, dünyada ə, təkdir, deyir. Mənə həyat verən bir canlı mələkdir, deyir. Mən ona ananı heç vaxt unuda bilmərəm. Mən onun heç bir sözünə yox deyə bilmərəm. O mənim üçün bir canlı mələkdir, deyir. Mənim də ə, deyir, vəzifəm odur ki, mən hansı peşənin sahibi olsam da belədir, anamın arzusunu yerinə yetirim, deyir dəndir nə olur olsun mən sənin deyir ayana əskər balanam əskər oğlanam bunu heç zaman unutma. Yəni məzmunlu bu şəkildə deyə bilərsiz. Məşrixsanız təbii ki internetdə mən siz üçün əvvəldə oxuduğum kimi şeyr oxmalısınız. Ana mövzusunda əsərlərin sinifdə sərgisini təşkil edin. Əsərlərin deyəndə yadınızda qalsın ki, ana mövzusunda hansı əsərlər var, yəni hansı yazıçılar, hansı əsərlər yazıb onları deyə bilərsiz. Cəfər Cabbarın ana əsəri var. Əli Cəfər Cabbarlıdan ana əsəri var. Sonra nə necə Cəlil Məmmədquluzadədə ana əsəri var deyə bilərsiz bunu. Daha sonra Bəxtiyar Vahabzadə super yana onun ana haqqında şeiri var. Bəxtiyar Vahabzadə Vəhabzadə, sonra Səməd Vuruğundan deyə bilərsiniz ki, vurğun və s. bu kimi insanlar ki, onlar yəni ana haqqında yazdığı əsərləri, şeirləri var ki, onlar analar haqqında yazıblar. Yəni ana əsərlərinin sənət sərgisini təşkil eləyin deyəndə bu şairlərin yazdığı əsərlərin nümunə göstərə bilərsiniz. Anaya həsr olunmuş divar qəzədidir. Anaya həsr olunmuş divar qəzədin tərtib edin. Ola bilər ki, məsələn, bir divar qəzədi bu şəkildə götürüb bir wattman kağızlarda eləyirlər əslində. Burdan bir neçə məsələn şəkillər yapışdıra bilərsiz. Bir neçə şəkillər yapışdırsanız da burdan elə həmin şeirin özünü də köçürdə bilərsiz ə, və ya xod burdan da ə, ana haqqında bir neçə kələmləri qeyd eləyə bilərsiz. Ə, təbii ki, ayrı-ayrı bölmələr şəklində eləyirsiniz. Qarışmasın səliqəli bir neçə şəkillər verirsiniz bunu düzəldə bilərsiniz. Divar qəzəldə kimi hazırlaya bilərsiniz. Məsələn, başlıq qoya bilərsiniz ki, tutaq ki, bunu qəzəldə düzəlddiniz. Burdan başlıq qoya bilərsiniz ki, deməli cənnət anaların ayaqları altındadır. Elə başlığı belə qoyub bu şəkildə bu formada cənnət anaların ayaqları altındadır deyib və bu başlıkla siz təbii ki ana haqqında qəzet anaya həsr olunmuş bir divar qəzeti tərtib edə bilərsiniz. Təbii ki amma bu bu müəllimlərin deməli öhdəliyi sayəsində olmalıdır. Bunu müəllim sizə tapşırmalıdır. Bu bir nəfər yox, bir neçə nəfərin deməli bir neçə nəfərin fəaliyyəti nəticəsində əmələ gəlməliydi bu divar qəzedi. Bu müəllim yəni tapşıra bilər, müəllim elətdirə bilməlidir. Bunu müəllim bizdə öncəliklə tapşırmalıdı ki, əvvəlcədən ki, yəni bunu hazırlamalısınız. Verməsə, yəni hazırlamaya da bilərsiniz. İstəsəniz özünüz dəftərlərdə də belə bir ə, şəkillərlə düzəldə bilərsiniz. Əsas dərsdə də səsləndirmək üçün ana haqqında mahnı seçin. Təbii ki, Dərsin səsləndirmək üçün ana haqqında mahnını bir parça əzbərləyib danışa da bilərsiniz, belə oxuya da bilərsiniz. Azər Zeynalovun, Azər Zeynalovun ana mahnısı var ki, o mahnıdan verə bilərsiniz ora. Ə, Azər Zeynalovdan verə bilərsiniz ana mahnısı və digər ana mahnılarından bir parça kimi götürüb özünüz oxuya bilərsiniz. Təbii ki, əgər sinifinizə elektron löyfət isə, elektron löyfət isə müəllimin orada dərsin gedişatı üçün, dərsə sizin daha yaxşı mənimsəməyimiz üçün müəllim özüm, nə deməli, Olifədə siz üçün anaya aid olan bir neçə mahnıları quraşdırıb quraşdıra bilər və daha yaxşı dərsi mələmsəməyiniz üçün sizə bular təqdim edə bilər. Bədi oxu ustasının səs yazısını seçin. Təbii ki, bədi oxu ustası deyəndə kimlər nəzərdə tutulur? Bədi oxu ustası, bədi qiraətçilər, yəni şeir söyləyənlər nəzərdə tutulur ki, siz onların səs yazılarını verə bilərsiniz. Kimlər kişilər dəyir. Yenə də e, sinifdə e, lövə elektron lövə ağlı lövə varsa, müəllim bunu əslində orda sizin üçün e, deməli bir neçəsini verməli idi ki, siz o təqdimatlar əsasında baxasınız və əsərlə daha yaxşı yadda saxlayasınız. Mövzui ilə bağlı şəkillər çəkin, onlara sərgilə düzəsində yer ayırın. Bundan ötürmən nə edirdim? E, Şagirdləmə tapşırırdım ki, e, analar haqqında, məsələn, indi bu 44 günlük müharibədə, İştir Qarabağ müharibəsində, Xocalı müharibə bu faciəti zamanı e, ayın e, 25-in 26-sına keçən gecədə bilirik ki Xocalı faciəsi olan gecədir. Yəni ona aid də bir çox şəkillər var ki ümmetlə anıyait şəkillər bir çox yerlərdə var ki, çox ə, belə sinifdə belə bir şey verərdim uşaqlar çünki ə, bir neçə dənə kserkopiyadan belə internet üzərindən rəyli şəkillər düzəltsinlər, gətirsinlər və bu şəkilləri bu ə, belə bir şəkillər ə, düzəldib gətirsinlər və bu şəkillər təbii ki ə, təqdim edə실ər hərə 3 dənə və yaxud 5 3-5 arası belə internet üzərindən kserokopiylə A4 vərəq üzərində şəkillər çıxarıb təqdim edə bilərsiniz. Daha yaxşı ə, olması üçün dərsinizin daha yaxşı keyfiyyətli alınmasını istəyirsinizsə. Ə, bu qədər. Mənə elə gəlir ki, burada ə, başa düşülməyən heç bir şey yoxdur. Əsər sizin üçün ə, tam bir şəkildə oxudum, təhlil etdim. E, yəni əsər yenə deyirəm 5 bənddən ibarətdir, dördlük şeir şəklindədir, hecavəznindədir. Bunu yaddan çıxartmayın və övladın anasına olan sonsuz məhəbbəti, ananın övladı haqqında arzuları deməli bu şeirdə öz əksini tapıbdır. Bu qədər videonu bəyənməyin, abunə olmağı yaddan çıxarmayın. Hələ də abunə olmadan, yəni videolarımıza baxanlar var ki, çox xahiş eləyirəm ki, abunə olun ki, videolarımızın davamlı, e, deməli, mütəmadi gəlişini izləyə biləsiniz, videolardan vaxt-vaxtın da xəbərdar ola biləsiniz. E, yorumlarda e, deməli fikirlərinizi almaq istəyirəm ki, e, kimlər nə düşünür videolarımız haqqında. Təbii ki, zəhmətə dəyər, yorumlarda həm fikirlərinizi almaq, həm də like etməyinizi arzulayıram. Bu qədər, növbəti videoda görüşərik.